Bu, əlbəttə ki, sevindirən, üzgüldürən bir rəqəmdir ki, aktiv xəstə sayı 2000-in üzərindədir. Və əgər yoluxma və sağalma arasındakı fərq belə davam eləyərsə, biz aktiv xəstə sayının daha da enəcəyini müşahidə eləyəcəyik. Sağalanların sayı, əlbəttə ki, yoluxanların sayını bu cür üstələməkdə davam eləyərsə. Bugünkü göstərici 145 nəfərdir. 3 nəfər isə təəssüflər olsun ki, COVID-19-dan dünyasını dəyişib. Həmkarım Rüfət dünya üzrə göstəriciləri də sizin diqqətinizə çatdırdı ki, 110 milyonun üzərində ümumi olaraq dünya üzrə koronavirusa yoluxma statistikası qeydə alınıb. 2 milyondan çox şəxs dünyasını dəyişib, 60 milyonun üzərində isə sağalma statistikası var. Ölkəmizdə bilirsiniz, artıq 30 gündür ki, vaksinasiya prosesi həyata keçirilir, sürətli şəkildə davam edir və biz artıq ikinci dozanın da tətbiqinə başlamışıq. Amma koronavirus hələ ki ölkəmizdə var və hətta dünya ekspertləri belə bir fikir irəli sürüblər ki, karantin rejimini bir müddətdə sərtləşdirərək özümüzü daha da sığortalaya bilərik. Bu fikirləri eyni zamanda vaksinasiya prosesinin gedişatını həkim Adil Qeybulla ilə müzakirə edəcək. Adil həkim, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Adil həkim, təşəkkür edirik, siz yaxşı olasınız. Adil həkim, qeyd elədiyimiz kimi rəqəmlər bizi sevindirir hələ ki. Bəs bu tendensiyanın bundan sonra da bu cür getməsi, bu tempdə davam eləməsi üçün hazır ki, mərhələdə əlavə olaraq hansı tədbirlərə ehtiyac var sizcə? Gəlin ilk olaraq bu məsələni aydınlaşdıraq. Bəli, yəni pandemiya bütün dünyanın problemidir və karantin qaydaları da əslində bütün dünya aiddir. Baxmayaraq ki, epidemioloji vəziyyət ayrı-ayrı ölkələrdə fərqlidir. Və bizim bugün əsas görəcəyimiz iş karantin davranışlarını ciddi şəkildə gözləmək və vaksinasiya ilə əməl etməkdir. Mən indi mənə müxtəlif video kliplər, roliklər göndərirlər və s. Orada hansısa bir alim çıxış edir, çay vaksinasiya nəsə yerləşdirilib. Yəni absurd fikirlər və antivaksin kampaniyası davam etməkdədir. Yəni bu antivaksin kampaniyası əslində, mən bunu dəfələrlə demişəm, Dünya Səhiyyə Təşkilatının 2019-cu ildə elan etdiyi sağlamlığı təhdid edən 10 faktorundan biridir. Yəni, vaksin tərəddüdü əslində infeksiyon xəstəliklərlə dünyanı təhdid edən bir amildir. Ona görə də hesab edirəm ki, buna qarşı çox ciddi şəkildə bütün hüquqi, administrativ, psixoloji və s. üsullarla mübarizə aparılmalıdır. Digər tərəfdən vaksinasiyanın uğurla aparılması üçün mərkəzi bir sistem yaradılmalıdır. Yəni, insanlar gedib harada imkanları var, o da vaksinasiya olunsa, əsas olur ki, mərkəzi sistemə düşsün onadır və təəssüflər olsun ki, vaksinasiyanın qaçma meyilləri çoxdur, çox təəssüflər olsun. Və təbliğat iş bu sayədə yetərincə qurulmadı və bütün gücü buna cəlb eləməliyik. Əgər biz əhalimizin müəyyən bir hissəsini vaksinasiya eləsək, nəzərə alsaq ki, ikinci dalğadan sonra xeyli insan xəstələnib, xeyli adamda artıq immunitet formalaşıb, bu bizim üçün heç olmasa gələcək mutasiyalardan, hansısa mümkün olarsa üçüncü dalğadan və s. qorunmağa imkan verərdi. Digər tərəfdən ümumiyyətlə pandemiyanın sonuna gedən yolu yaxınlaşdırardı. Əslində vaksinasiya bugün dünyanın əsas problemidir və inkişaf eləmiş ölkələr, Dünya Səhiyyə Təşkilatı çalışmalıdır ki, yoxsul ölkələrində vaksinasiyasını öz hesabına həyata keçirsin. Çünki bu bir ölkənin problemi deyil, bu dünyanın problemidir. Biz bu pandemiya birlikdə qalib gələ bilərik, ayrı-ayrı ölkələr olaraq yox. Adil həkim, siz qeyd elədiniz ki, vaksinasiyadan yayınma halları var. Bunun əsas səbəbi nə ilə bağlıdır sizcə? Yəni ki, insanlar vaksin olunmaqdan qorxurlar, yoxsa necə? Bəli, yəni mən onu öz kitabımda da qeyd eləmişəm əslində, bu kitab çap olub, Azərbaycan təcrübəsi COVID-19-dan bağlı. Ümumiyyətlə, koronavirus başlayanda da, əgər xatırlayırsa, bu cür deməli, fikirlər vardır ki, güya bu infeksiya məqsədli şəkildə insanları qırmaq üçün hazırlanıb və s. Yəni, bu cür dezinformasiyalar, infodemiyalar vardır. Hətta Dünya Səhiyyə Təşkilatının fevral ayında bir rezolyusiyası oldu, qətnaməsi bu ilə mübarizə ilə bağlı, çünki bu işə çox ciddi əngəl törədirdi. Təəssüflər olsun ki, bu da öz negativ təsirini göstərdi pandemiyanın yayılmasında, bu infodemiya. İndi də bugün, yəni bu radikal dini dairələrdir, müəyyən xüsusi xidmət orqanlarıdır, ümumi işə ziyan vurmaq üçün bunu məqsədli şəkildə aparırlar. Sonra bəzi dini dairələr hətta səmimi yanılaraq buna gedirlər. Məsələn, siz bilirsiniz ki, dünyanın çox inkişaf eləmiş bir ölkəsi olan İsraildə
xüsusi o icmalar var, dini, ultra ortodoksal icmalar. Hansılar ki, bunlar bunu Allah'ın verdiği bir bəla hesab edirlər və buna qarşı heç bir mübarizə aparmamaq üçün tutdular. Və qeyd edeyim ki, 82 yaşlı Rabbin də həmin COVID-19'dan bu günlərdə dünyasını dəyişdi. Təsəvvür edin, yəni vəziyyəti. Bu cür situasiyaları, həm səmimi yanılanlar var burada, ruhən zəif olub bu təlqinə gedənlər, həm məqsədli şəkildə bu informasiyanı yayanlar, ümumiyyətlə dünyanı qarışdırmaq istəyənlər, sonra bu prosesin sona çatmağında maraqlı olmayanlar, çox sayılı, yəni müxtəlif mənbələr var, əlbəttə bunlar araşdırılmalıdır. Adil həkim, bilirsiniz, vaksinasiya prosesi davam edir, sizə geniş şəkildə bu məsələyə toxundunuz və artıq tam olaraq bir aydır. Sizcə bu templə davam eləsək vaksinasiya prosesinə, effekti biz artıq gözlə görünən effekti nə zaman əldə eləyə bilərik? Nəzərə alsaq ki, biz yanvar ayında təxminən 18-dən vaksinasiya başlamışıq. Ay yarım təxminən 13-dən gəlin, bu eləyəcək martın, deməli, fevralın axırı, martın əvvəlləri. İkinci vaksinasiya, yəni biz martın ortalarında, əgər biz effektiv şəkildə bunu aparsaq, artıq xeyli insan vaksinasiyasına nail olsaq, əlbəttə bu xeyli həm də immunitet deməkdir. Buna yanaşı nəzərə alaq ki, xeyli insan da xəstələnir, bunlarda immunitet var. Məsələn, biz yoxlamalarda görürük ki, bəzi adamlarda immunoglobulin J-nin səviyyəsi 100-dən belə yuxarıdır. Yəni, bütün bunlar göstərir ki, immuniteti olanlar, formalaşanlar da var. Bilir ki, bu ikinci dalğada xeyli insanlar xəstələndi. Həm rəsmi statistika, həm də ümumiyyətlə heç xəstəxanaya müraciət eləməyib, ambulator şəkildə evlərdə müalicə olanlar və s. Yəni, buna görə bu xəstəlik sayı azalmaqdadır əslində. Bir tərəfdən karantin tədbirləri, digər tərəfdən deməli, həmin o yoluxanlar və artıq immun sistemin formalaşması xeyli adamda, digər tərəfdən də karantin özü və vaksinasiya bizə kollektiv immunitetin yaranmasına gedən yolu qısaltmaq üçündür. Nə qədər biz bunu effektiv aparsaq, biz bu prosesdən həm az itkilərindən, həm də qısa müddətdə çıxa bilərik. Aha, siz qeyd edirsiniz ki, bax, artıq bir sıra insanlarda, hansı ki onlar daha əvvəl koronavirusa yoluxmuşdular, onlarda artıq immunitet formalaşıb. Və bu da reallıqdır ki, bir dəfə COVID-ə yoluxan insan artıq ikinci dəfə də yoluxur. Bu cür faktlar çoxdur. Həmin o şəxslərə kim ki ikinci dəfə yoluxur, yəni yaranan immunitet onun artıq bu virusu yüngül şəkildə keçirməsi, tez bir zamanda sağalmasına kömək eləyirmi? Müşahidələriniz necədir bu istiqamətdə? Məntiqlə. Əgər immunoglobulin C və antikor testləri yüksək olan şəxslər, yəni immun sistem formalaşmış şəxslər qısa müddətdə COVID-ə yoluxa bilməzlər. Yəni, o şəxslər yoluxurlar ki, o yüngül keçiriblər, immunitet qanda formalaşmayıb və belə halda bu hansısa formada mümkündür. Və mütəxəssislərim də iddia edirlər ki, 6 ay müddətində bu immunitetin vaxtı var. Əlbəttə, bütün bunlar araşdırma mövzusudur. Amma vaksinasiya müddəti 1 il nəzərdə tutulur. Ümumiyyətlə, respirator infeksiyaların ən böyük problemi odur ki, bunların əksəriyyəti RNA daşıyıcı viruslardır və daim mutasiya oluyorlar. Məsələn, qripin 2000-dən çox mutasiya növü var və antiqrip vaksinlərin hələlik universal bir forması yoxdur. Yəni, bu vurulan vaksin sadəcə immun sistemi stimulyasiyadır və hansısa formada o virusa həssaslığını saxlayır ki, virus bədənə düşəndə dərhal ona qarşı reaksiya ola bilsin. Amma bütövlükdə qripin biz hələlik qarşısını ala bilmirik. Baxmayaraq ki, virusoloqlar, biotexnoloqlar bu sayədə çox ciddi iş aparırlar. Yəni, o baxımdan da biz hələlik bu pandemiyanın, çünki SARS, COVID-19 bitəndən sonra artıq ola bilməz. SARS-3 ola bilər, yaxud hansısa bir başqa bir virus ola bilər, amma bu artıq bu forma, hansısa bir forma mutasiya olub yoxa çıxmalıdır, SARS-1 kimi. Bax, ona görə də analoji variantlar ola bilər, yaxın variantlar, amma bu virusun, bu növü məhz pandemiyanın bunun sona çatması ilə pandemiya da sona çatacaq. Ona görə bu məsələyə biraz, necə deyərlər, vətəndaş məsuliyyətinə yanaşmaq lazımdır. Mən düşünürəm ki, bəzən bu sosial şəbəkələrdə gedən müxtəlif video roliklər, müxtəlif təbliğat insanlara daha çox təsir edir, nəinki aparılan rəsmi təbliğat. Çünki rəsmi təbliğata cəmiyyətin özündən nüfuz olan şəxslər, ictimai figurlar, nə bilim, müxtəlif şəxslər də qoşulmalıydı. Tövlükdə bu kampaniya aparılmalıydı, insanlara izahat iş aparılmalıydı, insanlar məlumatsızlıqdan bu cür şeylərə inanmaq zorundadırlar.